de onlar dünyaya iman gətirənlər üçündür. Qiyamət günündə, axirətdə isə yalnız möminlərə məxsusdur. Biz ayələrimizi anlayıb bilən bir tayfiyə belə ətraflı izah edirik. De: "Rəbbim yalnız aşkar və gizli alçaq işləri, hər cür günahı, haqsız zülmü, Allahın hakkında heç bir dəlil nazil etmədiyi hər hansı bir şeyi ona şərik qoşmağınızı və Allah'a qarşı bilmədiyiniz şeyləri deməyinizi haram buyurmuşdur. Hər bir ümmətin əcəl vaxtı vardır." Onların əcəli gəlib çatdıqda biricə saat belə nə geri qalar, nə də irəli keçə bilərlər. Ey adəm oğulları, sizə içərinizdən peyğəmbərlər gəlib ayələrimi söyləyən zaman Allahdan qorxaraq pis işlərdən çəkinib özlərini islah edən şəxslərin heç bir qorxusu yoxdur və onlar qəm-qüssə görməzlər. Ayələrimizi yalan hesab edib onlara təkcəbbürlə yanaşanlar isə cəhənnəmlikdilər və onlar orada əbədi qalacaqlar. Allah'a iftira yoxan, onun ayələrinə yalan hesap eden kimseden